Ben de bütün şehit ailelerinin, analarının, atalarının ellerinden öpürüm. Allah bütün şehitlerimize rahmet eylesin. Allah razı olsun. Mir Fazıl müəllim bizim şehitlerle bağlı həqiqətən büyük bir kitab, əsər ərsəyə getirmişdi. Bu kitabı ben bu yaxınlarda bizim milli qəhrəmanımız Mübariz İbrahimov ona ev müzeyinə təqdim elədim. Namusdan Allah razı olsun. Allah kömək olsun. Gülüyə xan, şehit anası kimi bir neçə kəlmə danışın, sonra Hacı Əhməd inşallah. Heç olmasa bir 10 dəqiqə sakitçilik istəyirəm. Ən azından şəhidin hümmətinə, şəhidin hörmətinə dinləmək, biraz dinləyək deyənlərim. Bugün bura şəhid Emilin adını çəkib gələn hər kəsə şəhid anası kimi öz təşəkkürümü bildirirəm. Danışmadan öncə də özümü təqdim edeyim. Sumqayıtın könüllü şəhidi, şəhid Mustafa Ərzaminin anası. Bəli. 2 il keçib, amma bizlərə dünən kimi gəlir bugün. Solğun payızın, solğun ayı, yağışlı ayı. Anaların qaysaq bağlanan yaraları yenə də qanıyır. Fəzlə bacı, mən sənə səbir diləyirəm, ürəyim. Bu uşaqlar gedəndə hər birimizə ana 3 günə, 5 günə qayıdacaq dedilər. Mən belə bir şeirim var. 3-5 günə gələn oğul, gün də gəldi, ay da gəldi, yaz da gəldi, yay da gəldi. Sevmədiyin o sən gedən qan donduran ay da gəldi. Bir də sən gəlmədin oğul. Gözün üstə qaş olaram, gəl sənə qardaş olaram. Məzarlığı seçmə oğul, məzarında daş olaram. Hər kəs mənə oğlun olaram deyir. El oğlundan oğul olmaz, ay balam. Ölənəcən ahına ailə çəkərəm, bircə sən gəl, dərdim olmaz, ay balam. Hər kəs deyir, şəhid anasısan, fəxarətli addır. Bəli, bu ad şərafətli, fəxarətli addır. Amma şərəfli olduğu qədər də ən ağır, ən acı, ən çəkilməzdir. Allah sizlərə səbir versin, analar. Sumqayıtın batalyon anaları. Mən sizin hər birinizin ürəyindən öpürəm. Və analar, mənim bir şeirim var, anaların dilində bayatı olub. Bayatdan analar deyir, o şeirini istəyirik. Fəzilə bacı, sənin adından, anaların adından bu şeirimi də demək istəyirəm. Soruşsan, mən kiməm, nəçiyəm deyə. Mən dərdin üzünə gülən anayam. Dünyanın hər üzün çətinin görüb, dünyanın özünə gülən anayam. Yaşaya yaşaya, ölən anayım. Dərdimi içimə, köksümə çəkib, soruşan hər kəsə yaxşıyam deyib. Qəmimi gizlində özümlə çəkib, dünyanın özünə gülən anayım. Yaşaya yaşaya, ölən anayım. Məzar daşlarında oğul axtarıb, oğlunun ölümünü görən anayım. Qaralar içində məğurur, dik durub, hamıya yalandan gülən anayım. Yaşaya yaşaya, ölən anayam. Fələk mənə çox pis oyun oynadı, ölüncə gözüm sən gələn yoldadı. Yaman çətin imiş balanın dağı. Dağlana dağlana, gülən anayam. Yaşaya yaşaya, ölən anayam. Yaşaya yaşaya, ölən analar, mən sizin ürəyinizdən öpürəm. Hər dəfə demişəm, siz yaşayın ki, sizin şəhidləriniz yaşasın. Siz yaşayın ki, şəhidlərin əmanəti yaşasın. Biz buna borçluyuq, yaşamağa borçluyuq ki, oğullarımız yaşasın. Və Təzilə bacı, mən bugün bura şəhid anası kimi gəlməklə bərabər Odlar Yurdu adından da gəlmişəm, Rübeydə xanım da buradadır. Bildiyiniz kimi Odlar Yurdu Mübariz Mənsimovun dəstəkçiləridir. Və bugün bura Mübariz Mənsimovun bütün bir çox şəhidlərə gəmi vermiş Mübariz Mənsimovun bir simvolunu gətirmişəm. Mübariz mənim oğlumun kumiridir. Nə xoş mənə ki, bugün onun adından olan simvolu təqdim eləmək
bu misiya mənə düşüb. Türkiyədə yaşasa da ürəyi Azərbaycanla döyünən bu oğul Türkiyədə bir neçə Azərbaycanlılarımızı pulsuz təhsilinə də köməkliyə edib. Və bugün o xarı bülbül simvolunda analara kiçicik bir təsəlli, dəryada damla. Onun könlündən keçib, mən Tənzilə bacı o xarı bülbülü sənə təqdim eləmək istəyirəm ürəyim mənim. Xahiş edirəm, alqışlayaq bir şəhid anasına, bir şəhid anasına hədiyyətini təqdim etməliyəm. Mən bunu hər ikinizə, evinizi Emil balamızın muzeyində, özəl bir yerdə təsəlli xatirəsi olaraq nə xoş mənə ki, yenə deyirəm, bu mənə qismət oldu. Və burada iki şəhid anamız da var. İl dönümündə məlum məsələdir, şəhidlərimiz çoxdur, çatdırmaq olunur. Xüsusi təyinatının kəşfiyyat bölməsinin snayperçisi, Elçin balamızın anası Mətanət bacı buradadır. Mətanət bacı, sənin də oğlun dünən orden təltif olunub, prezidentimizin göstərişi ilə bu adla oğlumuzun, bilmirəm sənə təbrik kimi deyim, nə deyim əzizim, səni bu adla da təbrik edirəm oğlunun adına və bu xarı bülbülü qurban sənə əziyyətinə keçib gələ bilərsən ürəyim. Bu Elçin babamızın xatirə növbəsində bir təsəllisi mi olursun canımın? Siz analar ən gözəlinə layiqsiz. Yenə bir təsəllidir qurban sizə. Bir də Rübeydə xanım, mən istərdim bu təltinamədə sizi edəsiniz. Mənim oğlumla bir yerdə döyüşüb, oğlumla eyni yerdə şəhid olan, eyni yerdə neytralda qalan Leytnant Məhərəmov Gülvinin anası xatirə bacı istərdim bura gəlsin və bu təqdimatı istərdim, Rübeydə xanım özü eləsiniz. Onun könlünə getirdi ki, mən özüm eləmək istəyirəm. O da sənin evində bir təsəlli simvol olsun canım mənim. Bu uşaqlar bu xarı bülbül üçün canından keçdi. Özləri qayıt yiyib, xarı bülbül qayıtıran oğullar. Hər nizə Allah təşəkkür edirəm.